Sən at bilin. Allah xeyalan üçün səkisə. Üzeyir atma yox. Maşıqsi. Sözləri Əhməd Cavad. Üzeyir Hacı Bəyov. Əhməd Cavad. Şeyin Cavad. Üzeyir Hacı Bəyov. Himi deyirsən də Azərbaycan. Səmət Vurum şey eləmiş bunu. Ha? Musiqisi. Musiqisi. Bilənmədim. Üzeyir Hacı Bəyov. Yox, musiqisi Üzeyir Hacı Bəyov'a aiddir. Sözləri... Sözler yazmış. Değil, değil bu. Ahmet Cavad. Bas musikisi? Zehra Cibay. Ahmet Cavad. Bas musikisi? Zehra Cibay. Sözleri? Sözler musikisi Zehra Cibay var. Sözler de Cavad. Ahmet Cavad. Azerbaycan Devlet Himni'nin sözleri kim aittir? Belli Neferi. Azerbaycan Devlet Himni'nin sözleri kim aittir? Azerbaycan'ın.